tamaşaçılarımız, Ənənə Boğçası efirdədir. Ənənə Boğçası bu dəfə sizi Hövsandan salamlayır. Gəlmişik bura Hövsanda oğlan toyu çəkməyə. Deyirlər ki, Hövsanda oğlan toyunda qəşəng toyda adət və ənənələr var. Gedirik onları çəkək, sizə də göstərək. Getdik. Allah xeyir versin. Ooo, nə böyük həyətdir, böyük mağar. Həzərat vaxtı, gedirik gəlinimizi gətirməyə. Evə girən kimi ocaq gördüm. Ocaq qalayarıq ki, gəlinimiz isti ocağa gəlsin. Bu qətləri götürəcək, qaynata götürəcək və əvəzinə pul qoyacaq. Bir qəşə dişləyək, dişləyək siz orada. Qonaqlar yiyib içəndən sonra bax belə balışlar, mütəkkələr məclisin ortasına gətirilir və o balış mütəkkələrdə ilk olaraq bəy əyləşəcək. Deməli, gördüyünüz bu mənzərə bəy hamamı adlanır. Bəy hamama gedir, əynini dəyişir, sağ dışı, sol dışından gəlir, boyunlarına xələt salınır və həyətə gətirilir. Həyətə gətirilən kimi nəslin ağbirçəyi, bax gördüyünüz tüfənglə havaya iki güllə atacaq. Gəldik, çatdıq bəy evinə, oğlan evinə. Salamlar, Allah xeyir versin. Ooo, nə böyük həyətdir, böyük mağar. Nə tərsiz, Aqsaqqal? Sağ olun, sağ olun. Allah cəmi acı çəkənlərə qismət eləsin bu toydan. Çox sağ olun, xoş gəlmişsiniz. Sağ olun, kim olursunuz siz bu evin? Mənim bəyin atası. Doğrudan, təbrik edirəm. Adınız nədir? Adım Zahabdır. Burada çoxdan yaşayanlardansınız. Bəli, bəli. Kim yaşayırsınız? Burada, anadan burada olmuşuq. Ata-baba da burada. Bəli, bəli. Maraqlı adətləriniz var? Bəli, çox gözəl adətlərimiz var. Səhər bizdə qoyun kəsildi olur. Kəsilib qoyunlar artıq, hə? Elə bir dənə. Salam, salam, salam. Siz də bəyən anası olar. Yağın ki. Necəsiz? Yaxşı, sağ olun. Adınız nədir, ana? Məryəm. Məryəm ana. Evin həyətdə, evin ilk toyudur. Qız köçürdümüşük, indi birinci oğlumuzun toyudur. Neçə uşağınız var? 4 uşağımız var, 2 oğlumuz, 2 qızımız. Hə, onda bir oğlunuzda toy olacaq inşallah. Amma həyətdə ilk oğul toyudur. İndi gəlib burada da tərkəndir, ancaq əskərdir. Nə inirsiniz, nə işlər görürsünüz? Nə iş lazımdır, görürük. Bu evi oldu, gəlinimizin evidir. Cezləri gətirir. Gətiriblər. Özünüz harada yaşayacaqsınız? Özümüz, özümüz də gəlinlə. Birgə mehriban ailəyik. Həyət böyükdür, maşallah. Həyətimiz böyükdür. Mağar da iki dənə mağar qurulub. Qadınlar ayrı, kişilər ayrı. Əhməd dağıya. Hə, oldu. O hansıdır qadınların, hansıdır kişilərin? Neçə qadınlarındır. O kişilərimizin çalanlar çalacaq, muzikantlarımız. Burada da yemək yiyəcəklər, keçəcəklər. Hə, yemək yiyib keçəcəklər palatqaya. Bəs qadınlar orada əylənəcək? Evdə əylənəcək. Xına yaxdı olub deyəsən, hə? Axşam gəlinin əllərinə xına yaxmışıq. Mən yedim, mədiz gəlib onu çəkərdik. Hələ, siz hələ gecikdiniz, biz qoyun kəsmişik dəftin dırağına, onu izləyək. Elə bir dənə? Biz hələ, biz dünə mal kəsmişik, bugün də qoyunumuzu kəsmişik. Elə bir dənə qoyun kəsdik. Kamera ilə, onu verərik, baxarsınız. Onda çəkilişlər də var. Verərik çəkilişlər, çəkərsiniz. Operatorsuz özünüz. Bəli, bəli. Oradan? Bəli, bəli. Mən bu kəndin... Operatorla kollega. Bəli, bəli. Yəni ki, bu kəndin toylarını... Mən çəkirəm, lenti mən alıram. Bütün toylarını yoxsa? Bəli, bəli, bütün toylarını. Bu toyunu da çəkəcəksiniz siz? Bu toyu da siz çəkəcəksiniz? Bəli, yəni ki, mənim öz bozum oğlu, yəni ki, bugünlər burada həmin toyda çəkiliş yaparacaq. Ha, bu toyu özünüz çəkməyəcəksiniz, bacınız oğlu çəkəcək. Yəni, mən də beyin atasıyam, mən də özüm... Xanım kimdir? Bu, beyin bacısıdır. Beyin bacısı, köçürmüsünüz də. Bəli. Nəvə nəticə var? Var, var, var. Bir dənə, bir dənə qalxaq onda yuxarı, gəlin cezlərini çəkək. Görək Hövsanda gəlinə cezinə verirlər. Biz indi gedirik gəlini götürüb gəlirik. Bəs bəy hamamı haçan olur? Bəy hamamı indi gəlini götürəndən sonra bizdə bəy xınası olacaq. O da mağaranın içində olacaq. Bəyin sağı soldaşı oturacaq, musiqilər çalılacaq, bəyin əlində xına yaxacaqlar. Sonra oynayacaqlar. O qutarandan sonra biz bəyi göndəririk qonşuya hamama. Hə,
Ha, onu da sonra oradan qonşudan çala-çala dəvi adətimizlə gətiririk bu heytə. Heytdə deməli bir hardasə bir 20 dəqiqə çalğı olacaq, onlar oynayacaqlar. Bu bizim adətimizdir. Qabaq köhnə hamamımız vardı. Biz indi düz dönən yerdə ki, yəni ki, el hamamı idi. Bey ora gedir. Onu siz özünüz bəy olanda ora aparmışlar. Ha, indi yəni qonşuya gedir gəl. O olacaq. Sonra da ki toy başladı, mağarada başladı. Saat 9-da beyi biz taxta otuzdururuz. Qədər uzun çəkir. Ha, yəni ki bu bizim adətimizdir. Sonra saat 10-da beyin qabağına xonçalar yedir. Bütün şirinlərdən, paxlava, şəkərpıraq, qənfət, qovğal. Gecə burdayıq da, vur çaxlasın, çalınlar. Hələlik burdasın. Hə, keçək onda içəri bir. Topuş qız kimindir belə? Bunu nəvəniz? Yox, nəvəm deyib, abıdır. Bu balaca gəlir, mənim nəvəmdir. Allah saxlasın. Adın nədir qızım? Adı Dənizdir. Yaxına da qoyublar Dənizi. Dənizdir. Allah saxlasın. Mənim beyin bibisi. Hə. Bibi, adınız nədir? Gülxanım. Gülxanım bibi nə verdi belə? Özünü qəşəng təqdim elədi bibi. Görək nə verib belə indi ilə. Bəli, qurbandır ona hər şey. Verməmişiz. Eşdə əməlli başlı qıpqırmızı olub. Bəli, xana. Xanadan qalıb mənə də verin vurum. Qurbandır sizə. Yaxşı istifadə elədiniz. Mən də qardaşıma göz aydınlıq verirəm. Gözü dolsu görsün. Bələ o gün olsun ki, əskər balası sağ salamat gəlsin, onun üçün bu xeyir işdən qurulsun. Bu gəlinin bir otağı, qonaq otağı. Tüm bu cezləri özü gətirib. Cezlərin hamını gəlin özü gətirib, bəli. Razısınız? Niyə razıdır? Mən gəlini almışam, cezin almamışam. Bəzi qaynanalar deyir, gəlin, maşın, cezi var, gəlin. Mən nəşimə deyiləm ki. Amma elə qaynanalar da var. Yox, mən cezini almamışam, mən gəlinimin özünü almışam. Heç nəyini almadım. Qohumdur? Yox. Mən Hüsanlı Bakılı, o yardımlıdan. Hə, gəlin yardımlıdır. Gəlin yardımlıdır. Gəlib burada indi ev alıblar, qonşu düşüblər. Oğlum görüb, istəyib alıb. Hə, oğlunuzun istəyi ilə olub. Oğlum görüb, istəyib alıb. Vəssalam. Ona görə də gəl, keçin. Bunları siz bişirmisiniz? Orada da sizin sandıq. Mənim yaralı yerimdir sandıq. O gəlindir yoxsa sizin? İndi gələndən sonra, toydan sonra Allah qoysa onu dolduracaqlar. Onlar dolduracaqlar. İndi içi boşdur. Gəlini, ceyizin yarısı gəlib, o dəsmalı, bıxçası, başqa şeylərinin yarısı gəlib, yarısı qalıb. İndi boşdur onun üçün. Onu götürəcəklər. O sandıq boşdur ay qızda. Boşdur. Doğrudan bomboşdur. Bəs onda niyə o? Bunlar da gəlinindir, hə? Hə, döşəkləri, balış. Bax, burada iki dənə sandıq var. Biri kimindir? Bu sizin sandıqdır. Bu yükü yığmağa qoymuşuq onun üçün ki, yaxşı-yaxşı yıxsın üstünə, qəşəng-qəşəng. Baxaq da içinə. Boşdur xanım. İkisi də? Hə, ikisi də. Paltarları, veşləri hamısını içmənərə yığıblar. Qalan cehizlər hələ toydan sonra gələcək. Toydan sonra cehizlər gələcək. Bir otağı da o tərəfdən. Sən nə istəyirsən açarsan, çünki görürsən. Orada bir qədimi qırqızıldan qoyun, nəyiniz var dədə-babadan, nə veriblər sizə köhnədə? Vallahi nə özümə vermiblər, nə də özümün olmub gəlinimə verim. İndikilərdən almışam, hamı gəlinimdədir. İndi gəlsə görəcəksiniz qızıllarını üstündə. Hə, qız toyunda taxmışam. Hə, taxmışam. Yoldaşınız qohumunuzdur? Yox. O da burada yaşayıb, siz də. Başından odur, aşağı başından mənim. Hə, bənətər oldu. İstəyib alıb da, nə bilim, nə tərəf. Gördünüz bir-bir. Kətdə yaşayırıq da. Hara gedirdiniz, hara çıxdınız, harada gördünüz? Kənd adamıyıq da. Toyda, nişanda, orada, burada. Oğlanı bir bacısı, bir sinifdə oxumuşuq. Hələ bir ki, tanışlıq vermişik, baxıblar, bəyəniblər, almışıq. Toy elədilər, yoxsa sakit-sakit qoşulduz gəldi? Toyla, nişanla, dəmdəskana gətirmişik. Burada hamı adətlə. Qaçana pis baxırlar. Yox, pis baxmırlar. Niyə ki? Ancaq ki, hərə öz adəti ilə qızını köçürdür, gəlini. Gəlin köçürəndə qızıl vermədilər. Mənə? Niyə vermədilər ki? Hər şey vermişdir. Hanı? Nə bilim. Bu da inşallah övladları olar. Bura uşaq otağı ilər. Piyanoda kim ifa eləyir? Necə? Piyanoda kim ifa eləyir? Piyanonu...
Qızımın olub, qoyub gedib, qalacaq gəlinə. İfa eləyə bilir? Hə, çala bilir. Gəlin ifa eləyə bilir ki. Gəlin də öyrənər də özü üçün. Dıng-dıng eləyər, öyrənər, nə eləyək. Sonra öyrənər, ay can. Deməli, bu xonçaları bəs ki, siz aparacaqsınız gəlin evinə? Yox, gəlin evinə aparmayacaq. Bizim gətirəsiniz. Yox, aparmayacaq. Gəlin evinə axşam aparmışıq, yiyiblər. Xonçalar Allah qoysa, axşam ki taxta çıxdı bəyimiz, onun qabağına bu xonçalar hamısı. Bu nədir ki, hələ axşama qədər burada xonçalar olacaq ki, gəl görəsiniz. Pişirməmisiniz, hamısı evdə pişmədi, çoxu evdə pişmədi. Məsələn, qardaşım arvadları, bibisi, əmşi arvadı, dayısı arvadı, bax belər pişirirlər, gətirirlər. Sonra biz də göndəririk xonçaları toyxanaya, orada açırlar, paylırlar cəmaata. Burada toy neçəyə qədər davam eləyir? 2-yə, 3-yə, 1-yə, baxır da. Toyun gedişatına, anladım. Oynayanların sayının çox olmalıdır. Bə bu qız kimdir? Mən böyük kızım. Böyük qızınız, bayaqki balaca onun sənin qızındır. Adın nədir? Xəyalə. Piyano çala bilirsən də. Unutmuşam. 7 ildir istifadə eləyə bilmirəm. Bir dənə bizə qəşəng bir mahnı. 7 ildir istifadə eləmirəm. Qızınızı qohuma verdiniz yoxsa kənddə? Qohumdur, adı qohumdur da. Elə bil ki, onlar başqa kənddə yaşayır, biz başqa kənddə. Hansı kənddə? Əmirəcanda yaşayırlar onlar. Uzaqdan uzağa qohumlu olur. Uzaqdan yox, yoldaşımın dayısı qızıdır. Bu onun qaynanasıdır. Allah saxlasın, 2 dənə kürəkənim var. Qansız ikisindən? İkisindən də, yerdən göyəcə. Biri dayım nəvəsidir, biri əmim, ya bibim nəticə. İkisə qohumdur, yəni ən yaxındır da. Oğlunuzu gəlini yaddan aldınız. Bəli, bəli, bəli. Ya gəlinə yəqin yaddan. Yaddan alasan gərək ki, gəlsin qohum çox alsın da. Ya qohumdan aldın da, nə çox aldı ki? Ona görə də gəl gedib uzaqdan alasan ki, qoy gəlsin çox alsın. Qohum qardaş çox alsın. Uzağa gedirsiniz də, münasibətləriniz nətər? Valla. Belə təzədir də, yəqin ona görə hər şey yaxşı. Hər şey. Yaxşı olarsan, yaxşı olar. Pis olarsan, pis olar. Maraqlı başqa adətləriniz var sizin? Nə yox? Bax, indi gedəcəyik gəlini gətirməyə, düzdür? Gəlini gətirəndə atlar bəzəmisiniz? Bəli, bəli. Qəşəng atlarımız bəzənib, buradırlar. İndi onlar gələcəklər, gəlinin qabağıca, məşrunun qabağıca, biri sağında, biri solunda, biri də maşının qabağında. Bu bizim köhnə adət-ənənəmizdir. Onda maşında fayton eləyərdiniz də? Yox, indi maşın fayton. Hava yaxşı, düz yağış yağdı səhər-səhər, indi yaxşıdan mı? Ona görə bilər. Onda fayton eləsəydiniz, la fəal olar. Hava qaydası. İnşallah, Allah qoysa, hə. Sonra gəlin evə salanda. Bakılarda hansı adət var? Gəlinin qabağında çalırıq, oynayırıq, ocuna qənd qoyuruq, barmağını dişləyirik. Barmağını dişləyirsiniz. Siz dişləyəcəksiniz. Bizdə kişilər gələr, gəlinin ocuna qənd qoyar, qənd pul qoyar, qəndi götürər, qəndi dişi ilə götürəndə gəlinin barmağını dişləyər. Bunun nə mənası nə demək? Görsün ki, gəlin dözümlüdür yoxsa yox? Hə, birdən qışqırsa demək ki, ağrıya dözümü yoxdur da. Dözümlü dörd. Sizin əlinizi dişləmişdir. Dözməyəcək. Mənimkin yox. Keçmişdə idi, amma indi eləyəcəksiniz onu. Eləyəcəksiniz. Adətdəndir ki, Hövsanda belə bir adət var ki, gəlinin dalıca bəy getmir, qaynana, qaynata, nə ki qohum əqrəbə varsa, hamımız gedirik gəlinimizi gətirməyə. Bəy sonradan qoşulacaq bizə. Məlim onun. Bütün toylarında bunların siz çalırsınız, ifa eləyirsiniz. Bu da bağım məlim. Çox sağ ol. Bu günə qədər neçə toyda iştirak eləmişsiniz, heç saymışsınız onu? Ara, bu yerəcən 31 ildir də, ildə bir 70 dənə sayda. 2100-ə qədər gəlir çıxır. 84-dən bu yerəcən. Bu silən yon qaşılıb bizə, bu Zöhran Məmməd onun oğludur. Nağara çalan Zöhran Məmmədir, onun oğludur. Düzdüyündə atası kimi çala bilmir, indi yola verirlər. Onca bu da böyük sənətkarımızdır, Bağım müəllim. Əşrəf-Əşrəfin onunla çalıb, Əşrəfzadə ilə. Yəni, qocaman klanet çalanlarla çalıb. İndi mən onu oğlayırım deyəm də, mənə yola verir hələlik. Toylara gedəndə neçə gedirsiniz? Toya gedəndə, indi baxır da adamına. Məsələn, bu toya nə qədər gəlir? Bu toy indi hamımıza bir 10 nəfərə 5 suma verəcəklər. İndi versə də sağ olsun, verməsə də. Sizdən bir də səsini çıxardaq, küsün ora. Çala. Zurna tutulub, çalmış. Çalma. Ha, yağlı bir də şey çalalım.